İl boyu arzuluyor insan ki, ildə bir dəfə olur da ərbəyin. Ey kaş mənə nəsib olsun. İl boyu arzusu budur ki, ərbəyin gələndə o ziyarət mənə nəsib olsun, mən ərbəyinə gedim. Gedim mən də Hüseynin qəbrin görüm. Gedim mən də xanım Zeynəb kimi, düzdür biz onlar kimi ola bilmər ya. Mən də o yolda biraz əziyyət çəkim. Mən də üstüm başım toz olsun. Gedirsən görürsən heç İmam Hüseyn əleyhissalam elə möcüzə edib ki, heç əziyyət çəkməyə də bir şey qalmayıb. Yeməyi də qabağa gətirirlər. Cəmaət özü xahiş edir ki, gəl mən otur mən sənə xidmət edeyim. Cəmaət özü yalvarır ki, gəl sənə bir çay verim, çörək verim. Mənim evimdə istirahat elə. Heç nəyi olmayan baxmısınız da gedənlər də canlı görüblər. Allah hamıya o ziyarəti canlı görməyi nəsib eləsin. Heç nəyi olmayan görürsən durub yolun məsələn ortasında əlində deyim kağız paylıdır. Götür tərvisi. Mənim heç nəyim yoxdur. Görürsən ki orada minnətsiz xidmət var, təmənnasız xidmət var. Kimsə kiməsə xidmət eləmir ki, ona bir təşəkkür eləyəsən. O yolda o cürdür. Kimsə birinə məsələn bir şey verir, ondan pul istəmir. Hətta pulsuz xahiş edir ki, sənə xidmət eləyim. Hamı bir-birinə yaxşılıq eləmək istəyir, xidmət eləmək istəyir. Bir dənə məhəbbət bütün münasibətləri düzəldib. Bir-birini tanımayan insanlar bir-biriylə mehriban rəftar eləyirlər. Bir məhəbbət görünə möcüzələr yaradır.